Randam kəndi, bilirsən ki, böyük kənddir, qədim kənddir, qədim yaşayış yeridir və Qəbələ şəhərindən sonra ikinci böyük yaşayış məntəqəsidir və kəndin həm Qəbələ rayonunda, həm ölkə ərazisində xüsusi yeri vardır və kəndin ziyalıları, aqsaqqalları bizim fəhrimizdir və Rəndam kəndinin yetirməsi olan General Polad Həşimov namərd mənfur Ermənistan tərəfindən təşkil edilmiş təhribat nəticəsində vətən uğrunda döyüşlərdə həlak olmuşdur. Polad Həşimov mənim tərəfimdən iki dəfə dövlət ordenləri ilə təltif edilmişdir və mənim sərəncamımla ona general ali hərbi rütbəsi verilmişdir. Və mən sənə tapşırıq verirəm ki, Qəbələ şəhərinin küçələrinin birinə General Polad Həşimovun adı verilsin və mən mərhum generalın anası ilə danışmışam, ona başsağlığı vermişəm və Rəndam kəndində, Qəbələ rayonunda yaşayan onun qohumlarına xüsusi diqqət göstərilməlidir. Bilirəm ki, diqqət göstərirsiniz. Daim diqqət mərkəzində olmalıdır. Onun yaxınları, onun evladları dövlət tərəfindən qayğı ilə əhatə olunur. Müvafiq göstərişlər Müdafiə Nazirinə şəxsən verilmişdir və digər adiyyəti qurumların rəhbərlərinə. O uzun müddət Sumqayıtda yaşamışdır və buna görə Sumqayıtın icra başçısına göstəriş verilib və siz də burada General Həşimovun adının əbədiləşdirilməsi ilə əlaqədar müvafiq addımlar atmalısınız. Allah rəhmət eləsin. Mənim üçün bunu bilin, mən sizə deyirəm, öz həyatımdan, öz canımdan artıq Azərbaycanın müstəqilliyini qorumaq, onu saxlamaq, onu əbədiyyət etmək. Ona dəmin ola bilərsiniz ki, Azərbaycanın devlətinin, Azərbaycan prezidentinin apardığı siyasət və həyata keçirdiyi tədbirlər Azərbaycanın devlət müstəqilliyini günü-gündən möhkəmləndirir və günü-gündən yüksəklərə qaldırır. Və bilin, mən Azərbaycanın devlət başçısı kimi deyirəm, bundan sonra Azərbaycan heç kəsdən asılı olmayacaqdır. Heç kəsin vassalı olmayacaqdır. Ancaq özü öz taleyini hər gün həll edəcək və öz gələcəyini həll edəcəkdir. Müstəqil, sərbəst olacaq planı.